hanım. Her şey var. İstedat da var mı? Ona bakar. İstedat olmasa biz onu seçmezdik. İndik alıp sizin onu beğenmeniz. Buyurun hanım, özünüzü takdim edin. Yaraşır, yaraşır hanım. Adını diyorum ay kızım. Kimsen sen? Neçi sen? Benim adım Raya'dı ama... Ne değil? El arasında Raytska. Raytska. Təzə adlardan da bu nədirsə. Raytska, özür istəyirəm, necəsiz? Yaşıyıq da, bax, gedir axı. Çox yaxşıyam, çox yaxşıyam. Çox sağ olun. Bilirsiniz, mən çox istedadlıyam. Məni o qədər qabağımı kəsiblər, imkan verməyiblər. Mən irəli gedim, elə hamı qabağımı kəsib. Mən belə başa düşdüm ki, siz çox istifadə ediblər. Çox istifadə ediblər. Amma... Var elə insanlar.